Üzeyrin cenazesi vətənə gətirildi. Sən səni mənə deyvalara vaydın. Ürək parçalayan o anlar. Apar bazara məni, saldın azara məni. Bir oğlum olaydı deyəydin, salla məzara məni. Meyxanaçı Samirə qardaş axtarışına çıxdı. Qüvvəti Samirə xanımlar, tanımlar. Sən axtarıram 25 ildən sonra o qardaşı tapa biləcəkmi? Nazilə Səfərlinin qardaşının keçmiş həyat yoldaşı yenidən sən axtarıram da. O bu dəfə hansı etiraflara etdi? Az sonra sən axtarıram da. Cənazəsi vətənə gətirildi. Sən səni mənə deyvalara vaydın. Ürək parçalayan o anlar. Apar bazara məni, saldın azara məni. Bir oğlum olaydı deyəydin, salla məzara məni. Az sonra sən axtarıram da. Qaça-qaç olur, qaça-qaç olur, xoş gördük hamınızı. Bizi izləyən hər kəsi salamlayıram. Gözəl bir həftə sonu diləyirəm indidən sizə. İnşallah bu həftə sonu hər şey gözəl olacaq, hər şey yaxşı olacaq. Ürəyiniz nə istəyirsə, nələri arzu eləmişsinizsə, Rəbbim sizə nəsib etsin. Elə deyil intiqam, sən də nə istəyirsənsə olsun. Hamımız, xoş gördük sizi. Üzeyrin cənazəsi vətənə gətirildi. Sən səni mənə deyvalara vaydın. Ürək parçalayan o anlar. Apar bazara məni, saldın azara məni. Bir oğlum olaydı deyəydin, salla məzara məni. Az sonra sən axtarıram da. Loğman müəllim, Loğman müəllim necəsiniz? Yaman yazdılar haqqınızda. Yaxşı pis. Dedilər ki, könülün müdafiəyə getmişdi, Azər müdafiə eləyibdi. Estağfurullah, mən Azəri müdafiə eləməmişəm. Min şükür Allaha, özünüzün bir sözünüz var ki, bu məkanda ayaq yolum bilmirəm, hər yerdə kamera var, hər şey fiks olunur. Burada da mən dedim ki, o bizi qarşılamaya bilərdi. Biz ora ictimai əsaslarla getmişdi, bizim hüquqşünaslar da razıdır. Əlimizdə məhkəmə qərarı yox idi, polis qərarı yox idi. Onu danladınız, sizə böyük bazı kimin qabağınızda sustu. Ona görə dedim, bir balaca sağol düşür. Ata kimin mən onu müdafiə eləmirəm, ər kimin pis ərdi, uşağı Könlün göstərmir övladına, pisdi. Şahin. Orada bizim fikrimiz eynidir. Sadəcə olaraq, bura bir qonaq gəlir, siz onu qova da bilərsiniz, polun ixtiyarınız var. İçəri də buraxır, içəri buraxırsınızsa bir sağol düşür. Bəli.
Bizim milli dəyərlərimizə uyğun deyil qonağı doğulma. Yox, intiqam mənim, elə deyil də. Hər şey. Mənim oğlan mənimə böyük hörmətim var. Nə olsun sözünüz düzgə. Deyir ki, qonağı deyir, qovmurlar. Düzdür, tamamilə razıyam. Yəni, Azər də qonağı niyə qovurdu ki? Məcbur uydu, qəbul eləməli. Bir Azərbaycanlı kimi, iki də... Mənəvi cəhət, hüquqi cəhətdən onun elə öhdəliyi yox idi. Məni həyatda hələ heç kəs qapıdan qovmur. Əstəğfurullah, gücü də çatmaz sizi qovmur. Sizin fəaliyyətiniz, möhtəşəm bu verilişin fəaliyyəti, bizim burada oturmağımız qanunla tənzimlənməlidir. Yəni, mən də dedim ki, valla Loğman müəllim Könül xanımın tərəfində hamı yazır mənə ki, xüsusilə də Rusiyadan, yazırlar ki, Loğman müəllim Könülün vəkili olmasın. Mən də deyirəm, yenə bir daha təkrar edirəm, Loğman müəllim istəsə belə Könülün vəkili ola bilmir. Niyə? Çünki orada biz artıq Rusiyada vəkillər, bu işləri onlar aparır. Ona görə də Könül Rusiyadadır. Rusiyada biz vəkillər artıq danışmışıq, müqavilələr bağlanıbdır vəkillərlə. Bütün hüquqi işləmlərə də birinci gündən start verilir. Sadəcə olaraq mən Könülünlə bağlı şahin hazırdım mı? Mən sənə demişdim ki, onu hazırla. Mən o hər kəsdən, Rusiyada yaşayan Azərbaycanlılarımızdan xahiş edəcəm ki, Könülün müdafiəsi üçün onun yanında olsunlar. Biz Könül üçün orada Könülün adına hesab açmışıq. Könülün vəkillərinə, deməli, onlar təbii ki, nə Şəfiqə xanım deyil, nə Loğman müəllim deyil, nə də başqa bir vəkil deyil ki, ictimai əsaslarla kömək etsinlər. O vəkillərin pulları ödənilməlidir. Şahin mənə eşidirmi? Deməli, Könülün hesab nömrəsini bir az sonra da mən burada göstərəcəm. Hər biriniz o vəkillərə, belə deyək, pulunu ödəmək üçün Könülə yardım edin. Çünki Könülün pulu yoxdur. Könül barmağındakı sonuncu üzüyünü satıb sən axtarıram üçün yol pulu elədi. Sonra da o bura gələn imkansız kasıb qohum əqrabası ki var idi, nələri varsa satıb Könülə bir dəfə Moskvaya gedəndə bilet aldılar. İkinci bileti də sağ olsun sən axtarramın könüllü üzvləri onlar alıb könüllü ən son Moskvaya apardılar. Ona görə könüllə yardım edək. Uzun bir sürəçdir, əziz tamaşaçılar. Hər birimizin əlimizdən nə kömək gəlirsə edək və könüllün deməli vəkilləri 150 min rubl bu nə qədər eləyir? Təxminən 5 min manat deməli vəkilə hələ azalırlar. Şəfiqə xanım, Əsmər olayında 20 min dollar istəyən vəkillər var idi Türkiyədə. Belə götürəndə Rusiyada heç də yüksək deyil. 5 min manat deməli hər bir vəkil könülün müdafiəsində bizdən pul istəyibdir. Ona görə də mən xahiş edirəm oradakı Azərbaycanlılarımızdan könülə yardım etsinlər və inanıram da ki, yardım edəcəklər. Amma Loğman müəllim, da indi deyirlər ki, belə Loğman müəllim könülü müdafiə eləyə bilmədi, Azəri müdafiə elədi sonuçda. Mən bundan razı deyiləm. Allah biləndi, görəndi hər şeyi. Ancaq sizə bugün xüsusi bir təşəkkürüm var. Çünki övladından ayrı düşən Rusiyada təkcə könüllər deyil, tək könül deyil. Başqa bir könülümüz buradadır, qalx ayağa. Sonra bir Gülanəmiz var. Qalx ayağa, Gülanə. Otur könül sən. Gülanə qızımızın da işini sizə tapşırmışdım. Lənkəran məhkəməsində iş gedirdi. Və mənim aldığım xəbərə görə artıq işi udmuşsunuz. Bir balaca məsələ orada qalıb. Demək, orada biz 3 sual qaldırmışdıq. Xoşqadam xanım, nikahın pozulması, uşağın anıya verilməsi, yəni ananın yanında qalma faktorunun müəyyən olunması, bir də aliment tələbi. Bunu iki cür elir məhkəmələr. Şəfiqə xanım yaxşı bilir, bizə baxan digər hüquqşünaslar. Bir dəfə cavab deyə bildiriş göndərirsən, JEK təsdiqlir ki, burada yaşamır, məhkəmə onun iştirakı olmadan işə baxıb qərar qəbul edir. Biz bu dəfə eləmədik. Biz bu dəfə məhkəmə tapşırığı ilə iş getdi Rusiyaya, onu dindirdilər, mövqeyini bildirdilər. O hətta etiraz yazdı ki, o xanım xəstədir, döyüb uşağı gedib, sənət göndərdi, hamısı dəyərləndirdi.
Lənkəran rayon icra hakimiyyətinin nəzdində fəaliyyət göstərən qayyumlu himayəçilik komissiyası uşağın anada qalması rəyini verdi, müsbət rəy verdi. Amma boşanma ilə bağlı tərəf dedi ki, mən boşanmağa narazıyam, xahiş edirəm mənə həmin 3 ay müddəti tətbiq eləyəsiniz. 3 ay müddət olacaq. 3 ay müddət tətbiq edəcək. Hansı tərəf dedi? Gülanə? Yox. Yox, qarşı əri tərəf dedi. Bu onun üçün oldu ki, xoşqədəm xanım, yəni bu sabahları mütləq və mütləq burada iki məqam var. Birincisi, nə qədər ki, ona tapşırıq getdi, bu işdən xəbəri var. Rəsmən müraciət elədi. İkinci, deyək ki, bunun səhər bir apellyasiya məsələsi var. Bir də bunun icrası beynəlxalq icradır, Şəfiqə xanım, onun tanınmalıdır. Yəni Azərbaycanda olmayacaq da, o icrasını tanınmalıdır. İcrasını yenə məhkəmə tapşırıq ilə onu da tapşırılır. Gətirməlidir. İcra olunacaq. Bu dəfə uşaq Azərbaycan vətəndaşıdır, Şəfiqə xanım. Ona bilirəm, Azərbaycan onu mütləq gətirəcəyik. Sadəcə olaraq onun orada o argumentlərin hamısını dəyərləndirdi. Baxın, bir sürpriz ilə rastlaşdıq. Oradan yazıb ki, Gülaynə xanımın problemləri var. Hamısına eynidir. Könülə də yazıblar. Psixi problemləri var. Könül uşağı döyür. Nə istəyirsiniz burada? Ya, indi xoş gəldin. Aparmısınız Azərbaycandan o qızları axırda dəli eləyib bura göndərəsini. İndi xoş təsadüfə baxın. Xahiş edirəm, Xırıqdan xanım. Siz demə, bundan qabaq bunların bir işi də olub. Yenə həmin hakim işi araşdırıb. Getdi arxivdən gətirdi ki, 2 il bundan qabaq bu qızı təkid elədiniz, mən yoxladım. Bu da bunun tam sağlamlıq raportu. Bunun heç nəyi yoxdur. Şər atırsınız, döymüsünüz, dedi bizdə bizim bu kadrdan demək buradan götürüblər. Əksinə o xanımı döyüb qovmuşsunuz, hətta uşağı ilə vidalaşa bilməyir. Onlar hamısına dəyər təklif verildi. İndi formal olaraq 3 ay gözləyək. Amma mən əminəm ki, düzdür, indi məhkəmələr qabaqcadan belə deyək də mövqeyin demir. Ancaq artıq təyin olunan hallarda istər Rusiyada, istər dünyanın hansı ölkəsi olursa olsun, o cümlədən Azərbaycanda uşaq anaya verilir. Çünki bizim vəkillərimiz, Rusiyadakı vəkillər könülün uşağı ilə görüşü üçün ilk orada qaydalar var. O qaydalardan biri başvurmalıydı bunlar ki, mən uşağımla görüş istəyirəm. Orada da deyiblər, hətta o videonu göstərəndə deyiblər ki, Rusiyada çox belə şeylərlə qarşılaşılır. Görən ananı hansı vəziyyətə gətirməlisən ki, ana belə bir addım atsın, öncə onu yoxlamaq lazımdır. Və burada əsas məqam odur ki, uşaq bütün hallarda ana yoxlanılır. Əgər onun psixoloji problemi yoxdursa, yaşamaq yeri varsa, uşağını saxlaya biləcəksə, uşaq anaya verilir. Yəni, o kişidir 3 ay bütün hallarda. Şəfqə xanım, o isim, xeyir, xeyir, istisna halı nədir? Əxlaqsız, mən bilirəm də Şəfqə xanım, sizə əxlaqsız, mən də bilirəm. 2 yaşında uşaq almışam. Əxlaqsızlıq eləyərsə, psixoloji problemi olarsa, anaya uşağı verilmir. Amma mən o videonu göstərim, gedim deyim ki, könül uşağı döyübdür. Bu mümkün deyil, niyə mümkün deyil? Yoxlanılır. Əgər könülün psixoloji problemi yoxdursa və o şərait araşdırılır ki, hansı şərait, hansı səviyyəyə gətiribdilər ki, könül bu addımı atıbdır və uşaq o zaman, əgər könül bunu məcburiyyət qarşısında, yəni bunu Rusiyanın beynəlxalq məhkəmələrə çıxan vəkillərin sözləri deyilər. Birincisi, istər Rusiya Federasiyası, istər bizim müstəqil Azərbaycan, bir konvensiyaya qoşulmuşuq, onun bir parçasıyıq. İstəsə ratifikasiya eləmişik. Ələl xüsus uşaq hüquqları ilə bağlı. Söhbət ondan getmir. Bir məqam var. Siz nəyə demək istəyir, Şəfqə xanım? Bu yarım fabrikatdır. Bu video araşdırılmalıydı. Əgər valideyn hüququndan məhrum edilməyibsə, siz deyən... Valideyn hüququndan məhrum edilməyib könül. Siz də bilirsiniz, o videonun da hələ həqiqiliyinə hüquq qiymət verilməyib. Kim çəkib? Mən deyirəm. Bəs mən nəyə deyirəm, Loğman müəllim? Mən bu sözləri deyirəm ki, bəli, siz təsdiq edin. Baxılıb, uşaq atanın himayəsinə verilir. Yəni, Gülanə, bütün hallarda uşaq sənindir. İstəyir 3 ay gözləsin, istəyir 6 ay gözləsin o kişi. Bax, mən burdan deyirəm ona ki, heç 3 ay zadı gözləmə mənim qardaşım. Lazım olacaq, orada da bir vəkil tutacaq. Heç belə narahat olmaq ki, ona ehtiyac olmayacaq, uşaq Azərbaycan vətəndaşıdır. Beynəlxalq axtarışa veriləcək və uşaq da gələcək Azərbaycana, elə deyilmi? Ona görə ən yaxşısı odur ki, həm sən bax uşağa, həm ana baxsın, anan uşağı ilə qovuşdur, getsin. Yəni, başqa sənin yolun yoxdur. Bunu bir dəfəlik bilin. Bu qadınları aparıb Rusiyada o vəziyyət axırda ya dəlilik kağızı alırsınız, ya əxlaqsız eləyirsiniz, ya sonunda gətirirsiniz Azərbaycana ki, uşağı verə bilmərəm, uşağı döyürdü,
dəlidir. Özü ki, çox maraqlıdır. Könülə də dəlilik kağızı alıblar. Üzr istəyirəm bu ifadəyə görə. Onların fikri ilə deyirəm. Deyirəm, yəni, psixoloji problemi var. Könülə də, göstər könülü, məni göstərməyə ehtiyac yoxdur. Könülə də alıbdılar elə bir kağız. Gülaniyə də elə bir damğa vurulub. O biri könülümüzə də o damğa vurulub. Mən başa düşə bilmirəm. Bunlar, siz gəlib Azərbaycandan psixoloji problemi olanları alıb aparırsınız. Qədəm xanım, buradan gedən xanımların bir qismi orada evdar xanımlar, evdə olurlar bütün günü. Plus ailə daxili konflikt olur. İndi bu ana da ayda ildə bir dəfə uşağa əl qaldıracaq, onu da çəkirlər. Əgər bu 24 saat, əgər kamera yoxlanışı gedirsə, o 24 saatı versinlər. Yoxsa ananı özündən çıxarıb, ana uşağa əl qaldırsın, sonra bunun əsasında ananı psixiatrik xəstəxanaya götürmək, ona sənəd düzəltmək ki, bunun psixiatrik problemi var. Çünki psixoloji problemində yox, psixiatrik problem üzərindən uşağı götürürlər. Bu, doğru bir yanaşma deyil. Ümumiyyətlə, əgər sən ailə qurmusənsə və ailən buradan səndən ora gedirsə... Mən ekranda başqa şeylər görürəm. Nədir bu? Necə yəni? Hansı o uşağını 200 dollara satan qadından gedir söhbət? Nə olub ki ona? Onun uşağı ilə bağlı xəbər var, mən demişdim ona, amma necədir indi vəziyyəti? Təzyiqi düşüb. Necəsiz, Gülnaz xanım? Hə? Nə olub sizə? Siz rayondan gəlirsiniz? Təzyiqin, yemək yemirsən? Bəlkə yemək yeməmsən? Bəlkə yemək yeməyib? Yemək yeməyəndə Bir dəqiqə şey, Nurlan, yuxarıdan nəsə gətirin. Kofi içə bilərdən. Kofi gətirin, şirin kofi gətirin. Nə gətirin? Bulka, nəsə yemək gətirin, qadın acdır. Narahat olma, siz baxın, mən efirə davam etməliyəm. Nə Gülanə, nə könül, nə bizim digər könülümüz. Uşaqlarını satmayıbdılar, baxın, uşağını satıb, indi illər sonra gəlib ki, mən uşağımı axtarıram, ona xəbərimiz də var, ana artıq özündən gedibdir. Çünki sirlər açılacaq. Çünki hər şey açılacaq buradakı o uşaq hansı vəziyyətdə olubdur ki, aparıb satılıbdır. Necə olur ki, sən uşağını 200 dollara satırsan? Necə anasan sən? Burada da o analar göz yaşı tökür. Verilişə başlayaq. Qonaqlarımız var, əziz tamaşaçılar. Həmkarım Ölkə Asayitin əməkdaşı İntiqam Valihoğlu studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Zərifə Əliyeva, Azərbaycan Dövlət Pedagoji Universitetinin dosenti, pedagogika üzrə fəlsəfə doktoru. Narın Uşaq Psixologiya Mərkəzinin psixologu Elnur Üstəmov və hüquqşünas Loğman Abdullayev studiyamızdadır. Və bugün bir nəfəri də mən bura dəvət edəcəm. Samirə Yusif qızı, o da bizim deməli, sənətçimiz, müğənni. Onun da axtarışı var. O da bir nəfəri. Daha doğrusu, qardaşın axtarır, əziz tamaşaçılar. Buyursun studiyaya. Bilirdinizmi ki, Samirə xanımın qardaşı var və... Samirə xanım öz qardaşın, doğma qardaşın axtarır, əziz tamaşaçılar. Çox maraqlı bir veriliş izləyəcəksiniz. Mən istəyirəm, Arzunu bura dəvət edəm. Əlzaminin anası Fındıq nənəni dəvət edirəm. Gözəl nənəmiz. İntiqam, kömək eləyin, xayiş edirəm. Gözəl nənəmiz. Gəl, elə oğlun da gəlsin. Hə, gəlsin, artıq gəlir. Arzu, gəl keç buraya. İllərdir qardaşın axtaran bir bacı da vardı burada. Şəkidən gəlmişdi. Xuraman xanım, buyurun studiyaya. Bugün ona da xəbərim var və illərdir
Rusiyada, Qazaxıstanda axtarışın apardıq. Cəmilə xanımın qardaşı Üzeyir. Xəbəri verdik. Xəbər verdikdən bir gün sonra Üzeyir dünyasını dəyişdi. Onun məzarını, üzr istəyirəm, cənazəsini Azərbaycana gətirdik. Üzeyirin cənazəsi vətənə gətirildi. Mən səni bala deyvalara bayıdır. Ürək parçalayan o anlar. Apar bazara məni, saldın azara məni. Bir oğluq olaydı deyəydi, sallan əzara məni. Az sonra sən... Üzeyirin cənazəsi vətənə gətirildi. Mən səni bala deyvalara bayıdır. Ürək parçalayan o anlar. Saldın azara məni, bir oğluq olaydı deyəydi, sallan əzara məni. Az sonra sən axtarıram da. Neçə il keçib qardaşınızın yoxa çıxmasından? Mikrofon var sizdə? Bəli, var. Hə. Yoxa çıxmasından deyəndə ki, biz haradasa 93-cü ildə ilə qədər 93, bəli, münasibətimiz olub. 25 il. Bəli. 93-cü ilə qədər əlaqələriniz olub. Bəli. 93-dən sonra əlaqələr kəsilib. Kəsilib, bəli. Bizə nə vaxt müraciət eləmişsiniz? Bu günlərdə. Bu günlərdə. Bəli. Yaxşı, bu neçə ildə? Hə? Nə qədər keçib? Bəsli, indiyə kimi axtarmayıblar qardaşlar. Yox, bilirsiniz... Heç xəbəriniz də olmayıb ki, haradadır, nə ilə məşğuldur? Yox, elə deyil də, bilirsiniz necədir. Onun anası, biz ata bir ana ayrıyıq da. Ögey qardaşdır. Hə, ata bir ana ayrıyıq. Sadəcə olaraq, yəni, mən bildiyimə görə onlar Azərbaycandan köçüb gediblər. Harada olur olsun, mən Ekvadordan da adam yapmışım. Mən maraqlandım onların köhnə ünvanları ilə. O ev sökülmüşdü, dedilər... Yox, 93-dən bura hara müraciət eləmiş qardaşınızı axtarmaq üçün? Şəfqə xan, belə əgər düzünsən, heç ara. Və indi birdən-birə niyə qərara gəldiniz ki, o qardaşı axtarmaq lazım? Deyim də, niyə birdən-birə qərara gəldim. İnsan biraz yaşa dolanda haradasa... Ay, Elnur müəllim, bu neçə ildə darıxmayıb, indi darıxmayıb. Yox. Bəlkə axtarıb, tapa bilir. Deyir axtarmamışam, deyir axtarmamışam. Yox, axtarmamışam. Yox, özü deyir axtarmamışam da, indi gəlmiş. İçində o yanğı olmasaydı, bugün də gəlməzdi. Bilirsiniz niyə? İnsan yaşlaşdıqca o olmalıq. Necə cavan olanda əlsin istəmir, yaşlaşır gələr əlsin. Şəfqə xanım, sevgi ayrı şeydir. O axtarıydı da, yaxşı mən axtarmırdım. Sevgi ayrı şeydir. Əgər o doğmalardırsa, doğmalar həmişə bir-birini axtarmalı. Şəfqə xanım, indi mən axtara bilməmişəm, imkanım olmayıb. O axtarıydı heç olmasa. İndi bəlkə nəsə olub ona? Yox, ona heç nə olmayıb. Bilirsiniz. Bilirəm ki, heç nə olmayıb. Onda deməli, bilir də hər şey. Yox, yəni bilirəm ki, şükür Allah, sağ salamatdırlar. Yəni nəsə olsaydı, xəbəri çıxardı. O hər halda deyərdilər. Xəbəri hardan çıxacaqdı, kimi tanıyırsınız? O tanıdı, o xəbəri çıxardan adamın, elə deyin bizə, biz də rahat şəkildə gedək o xəbəri verin adamın yanına da, düz deyil. Valla, mən o bilirəm ki, onlar Periküşküldə köçmüşdülər, o vaxtı Sovetskidə yaşayırdılar, ondan sonra Periküşküldə. Mənim atam rəhmətə gedəndən sonra əlaqələr kəsildi. 94-də atam rəhmətə getdi və ondan sonra əlaqələr kəsildi. Onun da qardaş dayıları Amerikada yaşayırdı. Mən biləni onlar o vaxtı köçüb getdilər. Amma Amerikadan zaptan çıxacaq, onun üçün. Valla. Xeyr, məndən kiçikdir. Yəqin bilirsiniz Amerikada zaddadır. Yox, mən bilmirəm orada da, amma təxmini... Deyirsiniz ki, Samirə xanım Amerikada olduğuna görə axtarır. Gedəcək Samirə xanım Amerikaya. Yox, Samirə xanım Amerikada olanda elə heç kim Amerikada olmamışdır. Yox, Amerikaya yerləşib. Amerikada Yox, mən yəni, sadəcə Samirə olaraq... xanım, Şəfqə xanımın dediyindən belə başa düşdüm, elə ondan da belə bir sual çıxır ki, bəlkə onun haradasa yaxşı bir yerdə olduğu, imkanlı olduğu üçün onu axtarırsınız. Yox, əstəğfurullah, heç mənə onun imkanı lazımdır. Samirə xanıma bugün kiminsə imkanı sizcə lazımdır. Niyə? Hər halda belə deyək, özü-özünü dolandıra biləcək gücdə bir xanımdır da, düzdürmü? Sadəcə atamın... Yəni, yetərincə populyardır, yetərincə normal qazanır, bəlkə kimlərəsə də hətta kömək eləyir. Xoşqədən xanım, atamın iyini almaq istəyirəm. Gör neçə il keçib, neçə 93-dən bura neçə il keçib. Yəni, burada maddi təmənna məsələsi o qədər ağla basan deyək, Şəfqə xanım. Bilirsiniz, bu adam sənət adamıdır. Şəfqə xanım, məqsəd bilirsiniz nədir? Artıq yaşlaşdırdıq, təkliyimizi görürük və görürəm ki, yanımda heç kim yox. Özünüzü tək hesab eləmədir. Yaşlaşanda artıq insan bilir ki, təkdir. Niyə imini yaşlaşanda insan axtarır, əzizlərim? Niyə? İnsan çünki daha həssas olur. Hər halda qarşı tərəfdən də bir nəsə...
yanında olsun istədiklər. Bütün asibət olmalıdır ki. Niyyəti yaxşıdır. Samirə xanım axtarışa gəlib. İndi axtarmayıb, indiyə qədər harada olub. Bu ayrı söhbətdir. Bu insan qardaşını axtar. Bu alqışlanası bir şey. Yox, alqışlanası neçə illərdən sonra niyə? 30 neçə ildən sonra. Öz qayğıları, öz problemləri. Şəfiqə xanım, bir dəqiqə, üz istəyirəm. Qardaş bacını bax. Şəfiqə xanım, əvvəl belə verilişlər yox idi axı. İndi Xoşqədəm xanım. Neçə ildir Xoşqədəm verilişi var? Bu 8 ildə niyə müraciət edirsiniz? Utanmışam gəlib. Niyə utanırsınız? Qardaş axtarırsa, ər axtarmışsınız ki. Yazıq bacı, niyə qardaş bacı? Atdığınız uşaq axtarmışsınız ki. Sizin icazənizlə Samirə xanıma sual. Samirə xanım, ümumiyyətlə bu verilişə baxırsınız. Bəli, həmişə. Yəni, bura gələndə bilməliydiniz ki, bura gələnlər bu ilk presdən keçməlidir və sizin tanınmış olmağınız sizi xilas eləmir. Bunu normalda düz qəbul edir. Nazilə səfərliyini xilas eləmədi tanınmış olması. Pərvanə bugün etiraflar eləyəcək Nazilə səfərliyinə amma bağlı. Mən, nə etiraflar baxaq görək. Mən bir dənə Samirə xanımı biraz bəlkə də yan-yana otduq. Ailəvi tanıyıram, bir 20 ildən çoxdur. Bacımın da münasibətləri var. Ona heç mən də bilmirdim gəl bunu. Gəl bura. Ancaq bir söz deyim xoşuna. Yox, amma mən bircə saniyə dayanın. Gəlin, siz tərifləməyin. Bilirəm ki, tərifləmirəm. Vaxt baxımından. Ay, ay Loğman, səni çox istəyirəm, amma getdin gəldin. Onu demirəm, Xoşqədəm. Onu demirəm, ay Şəfiqə xanım. Samirə xanımı tərif. Gecənin biri insan yatar bir yuxu görər, gedər müəyyən bir hərəkət elər də. Nə hərəkət eləyər? Atasının qəbrinə diş sökər, deyər, bağışla, 20 ildir gəlmirdim ata. Gecənin bu gecə biri, yuxuda gördüm, düz yola gəldim. Mən olsun. Ay Loğman müəllim, gec olanda nə olar? Gecənin biri. Ay, Şəfiqə xanım. Hər şeyi vaxtında eləmək lazımdır. Hər şey vaxtında eləmək. Tamamilə doğrudur Şəfiqə xanım. Doğru fikirlər. İndi Müslümün dəfə ölümü kimi, Müslümün. Üzeyrin. Üzeyrin. Bak, bu dəfə sizlə razıyam. Dünən sizlə razı deyildim, amma bu dəfə axır ki sizlə razıyam. Onsuz da cəmaat hamısı deyir ki, tamaşaçılar, çoxu deyir ki, ay Şəfiqə xanım, Xoşqədəm xanımla sizə nə olub aruzda elə qırğın bir amət gedirəm. Fikirlərimiz müxtəlif ola bilər. Tamaşaçıdır da, tamaşaçı dünənləri baxıram bizim 20 mart buraxılışımız üçün. Deməli, provalar var idi. Kimi işsiz iştirak eləmişsiniz də, Elnur müəllim. Tamaşaçılardan da bəlkə var idi burada. Prova vaxtı indi bizim manav götürüb bir dənə... Çəkib. Hə, çəkib. Yəni, prova gelir. Bir də baxdım ki, hamı yazıb. Aman Allahım, Doğuş bəylə Manaf Ağayev İbrahimin mahnısını oxuya bilmədilər. Lütfən, Doğuş bəy 80-90 milyonluq bir ölkənin starıdır, əzizlərim. Səsi olmayanda getmir də orada irəli. Ona görə bilin ki, orada səsin varsa gündəmdə qala bilirsən, səsin varsa ayaqda qala bilirsən, amma 20 martı mütləq izləyin, çox maraqlı bir efir olacaq. Yəni o yazanlara, deyənlərə bəzi hallarda fikir vermək lazımdır. Şəhər böhtan varsa məhkəməyə qədər gedib diz, mən həmişə deyirəm, diz çökdürmək lazımdır. Amma belə Xoşqədəm xanımla Şəfiqə xanımın arasında bu var, onunla o var, ona inanmayın. Ona inanmayın, faktlar var burada. Deyib gəlib, məşhur. Demək baxırlar da, o rəyi bildirmək baxırlar da. Deyir, mən baxmıram bu verilişə. Amma Şəfiqə xanımın hər cümləsini əzbər bilir. Hamı da baxır. Baxmıram. Amma deyirdim. Mən həmişə deyirəm, kim deyirsə ki, baxmıram, mənə birinci baxan odur. Bəli, onlar baxır. Deməli, indi ay Samirə xanım. Şəfiqə xanımın dediklərində həqiqət var. Vaxtında axtarmaq lazım idi. Düzdür. Cəmilə 2011-ci ildə Cəmilə və Tahirə bacıları qardaşlarını axtarırdılar. Sonradan biz, deməli, onun izinə düşmüşdük. Qonşu kanaldan bizim, əvvəl mənim ilk sən axtaramın başladığı kanaldan biz ayrıldıq və mənim bütün arxivlərimi köhnə rəhbərlik, yəni indiki kanalın indiki rəhbərliyi yox, köhnə rəhbərlik bizə vermədi. Və orada biz hansı ipucuları var idisə, hamısı qaldı orada. Təsəvvür edin ki, Üzeyrin axtarışını sıfırdan başladıq və 2 il, mən həmişə deyirəm, nə var ki sənədi olan adamları axtarmağa? Sənədi olmayan, heç bir ölkədə qeydiyyatdan keçməyən insanları tapmaq, çox qeyri-legal yaşayan insanları tapmaq qəhrəmanlıqdır. Qəhrəmanlıqdır. Bunu da sən axtarıram və sən axtarıramın komandası edir. Onun üçün də Üzeyri biz tapıb
O xəbəri bacıya verəndə 15 gün də gecikdilər, Şəfiqə xanım. 15 gün o bacılara biz zəng elədik ki, gəlmədi. Qardaşınızla bağlı xəbər var, təcili gəlin, təcili. Çünki həkim mənə demişdi ki, çox az ömrü qalıb. Amma Xoşqədər, nəhayət ki, alqışa layiqdir sizin onu tapmağınız, vətənə gətirməyiniz, vətən torpağında dəfn olunmaq. Gəlin, gəlin, izləyək onu və dünən yox, ondan öncəki gündə onun cənazəsini sən axtarıram Azərbaycana gətirdi. Bizdən başqa da çox çətin olacaqdı o ailə üçün, o ailə onu gətirə bilməyəcəkdi. Biz onu da vətəninə gətirdi, heç olmasa burada anasının yanında bastırılsın deyə. Bizə də yardım edən hər kəsə, xüsusilə də Əli müəllimə buradan təşəkkür edirəm və öncə Üzeyrin o ürək dağlayan sujeti ki var idi, mən getmişdim onun yanına. Sağlığın olsun. İndi getməyim, izləyək. Yəqin heç məni gözləmirsən. Azərbaycandan gəlmişəm. Sən çoxdan gözləyirsən. Üzeyr. Qədər vaxtı gözləyir. Niyə özün müraciət etmədin? Niyə elə gözləyirdin ki, kimsə səni müraciət edib axtaracaq və bir gün mənim qapımı Xoşqədəm döyəcək? Mən çox sandıq ağlamam. Həməsə ağlamı görürdüm, qıpıda. Adam kisələrində gəlirdir. Üçüm boz kırlara ulaşamadı. Yalan dünya sana çıkışamadı. Eşimle dostumla buluşamadı. Var git ölüm bir zaman. Niyə mən adamla maskalı uşaqlar vardı, pulli uçan verirdi. Elərdirsən, yadırdan çıxıb, biz burada pulli uçan verirdi. Azərbaycana, yadımızdan çıxartmamış. Neçə ildə Azərbaycana çıxırsan? 73 ildən. Siz çıxanda bacılarınızın neçə yaşı var idi? Tahirə Muzikanın məktəbdə oxuyur. Məktəbə qutaranda. Mən onda piyanin almışım. Atam səndən dövləti dövdü. Və 1980-ci ildə Liza adlı bir qadınla tanış oldum. Orada işləyirdim. Qazaxıstanda. Almasada. Mən maşınca öldürdüm, avarəndim. Azərbaycanda da işləyirdim. Oradan Almətdə gedəndə mənə yaxşı stay oxuydu orada. Getdim orada, tanış oldum İbrəndim. Sonra gəldik bura. Bu görüntülər burada. Bacıya göstərildi, sənət işləmlərə onsuz da gedirdi Üzeyrin, amma təsəvvür eləyin, şansa bax, bircə gün çəkdi. Bir gün sonra axşam bizə zəng gəldi, Üzeyr dünyasını dəyişib xəstəxanadır. Və biz bu dəfə artıq Üzeyrin cənazəsini gətirmək üçün işləmlərə başladıq və gətirdik də. Gecənin bu saatında havalimanındayıq. 2011-ci ildən bacıları tərəfindən axtarılan Üzeyri Rusiyada tapdıq. Bunu siz tamaşaçılar da izlədiniz. Və çox təəssüf edirəm ki, bugün Üzeyri vətənə bu şəkildə gətiririk əziz tamaşaçılar. Cansız bədənini. Silinmiş zamanlarda
aradım ben kendimi. Hep itik adreslerde. 2011-ci ildə səni axtarırama gəlib, qardaş deyib ağlayan, qardaş axtaran iki bacının ikisi də bu dəfə mənim yanımdadır. Keçən dəfə siz Cəmilə xanımı gördünüz. O idi studiyada tək başına, qardaşının xəbərini belə tək başına aldı. Amma bugün Tahirə xanım da yanımdadır. Allah sizə can sağlığı versin. Çox sağ olun ki, gedib o. Onunla görüşmüşsünüz. O gördüyün gözlərlə mən qurban olun, nə deyirdim. Üzeyri mən 88 ya 89-da görmüşdüm ağlamda. Onu efirdə o vəziyyətdə görəndə bir bacı kimi hansı hissləri keçirdiniz? Çox pis, çox pis. Heç onu mən ona oxşatmadım. Onun cavanlığına heç oxşada bilmədim mən onu. Nə qədər ağlamışam, ürəyəm dandamışam. Atama, elə atam gəlin yanına aparacaq ki, heç olmasa elə qəbirlər bir-birlərlə nətə deyib qoğuşsun o. Apar atam anama deyəcəm ki, söz verdiyimi oğlunu gətirmişəm. Dağ başından bir gün kimi boynu bükük kalan yârim dikenleri acıma. Bir kez sana bağlanmışım, ben kendimi unutmuşum. Ey aşkın ile kavrulmuşum, sevdan beni küleyledi. Aşkın Bugün son gelişim kardeş, son görüşümdür. Bugün son gelişim dostum, son görüşümdür. Gidip de dönmemek var mı? Bağışlasın abi. Ağzı var, sabah. Sabahındır. Sabahındır. Çok yalanmış, sen hakkını helal eyle. Dağlara düşünce ayağım. Annesi arabamı gördüm, okulda. Giymiş olurum ben beyaz, sen hakkını helal eyle. Sen hakkını helal eyle. Dağlara düşünce ayaz, belki gelemem ben bu yaz. Sen bana deyvalara bayrın. Evde gelersin özür dilerim eyvala. Eyle, sen hakkını helal eyle. Anadolu'dan çıkanca anam var dedi ki, Azerbaycan'ı ben yazdım çok. Apar bazara beni, saldın azara beni. Ayzi, bir oğlum olaydı diyeydi, sallan azara beni.
işte gidiyorum. Çeşmi siyahın önümüze dağlar sıralansa da. Birinin yiyəsi olmadığına baxma, ölünün yiyəsi çox olur. O xanım verilişə tək qat gəlmişdi, tək axtarışlara başlamışdı. Dəfələrlə müraciət etdim burada. Orada bəlkə bir 20-30 mən o hava limanında o qədər adam gördüm. Özüm də şoka düşdüm. Dedim, bu Üzeyrin bu qədər qohumu var, İmanır. Qohumu bu var, qədər qohumdan biri çıxmayı. Cəmilənin yanında bu studiyaya gəlməmiş. Çünki elə xəbərlər var ki, tək demək olmaz. Həqiqətən, yəni ən azı yanında bir qohum əqraban olmalıdır ki, sənə bir təskinlik versin, sinəsinə bassın, ağlayanda ağlamağını belə paylaşsın. Bu ağlamaqların da çoxu qeyri-səmimi gözyaşlardır, inanın. Ay, Xoşqədəm xanım, bax. Tələsin, ona çox az qalıb, həkimlər dedi. Yox, Xoşqədəm xanım, məsələ ondadır ki, bax, biz nə olsun ki, evlənir uşaqlarımız? Bəyəm evlənəndə o deməkdir ki, ananı, bacını hamısını atmaq lazımdır. Hər şey, hər insanın öz məhəbbəti, öz yeri olmalıdır. O anada gözü yolda qaldı. O anada öləndə evladına həsrət qaldı. Məsələ onda deyir. Və mən qeyd eləmək istəyirəm ki, bax Samirə xanım, bunun üçün deyirəm. Əzizləri, əzizlər, hamısı bir-birini vaxtında qiymətləndirməlidir. Bax, Xoşqədəm xanım deyir ki, bax, o əzizləri özün əlindən bərk-bərk yapışın ki, sonra peşman olmayaz. Bax, oğul da peşman, tək qaldı elə belə, ana da heç oğul görmədi, öldü. Və gör ki, ölümünə az bir müddət qalmış, göz qapıya tikilib, bu deməli torpaqdan heç kim getmir və Xoşqədəm xanım qapını açır, girir içəri, deyir mən Azərbaycandan gəlmişəm. Görün o kişi nə vəziyyətə düşür. Gecə saat 3-də 16 saat yuxusuz qaldı. Burdan Tovuza qədər yolu getdilər, Elçin Dalıla şahididir. Mən düşdüm qəstincə, əli gilə ayaqlarım qırılırdı. Gecə 3-də gəlib, 4-də yatıb, 6-da durub ki, durun gedirik çəkilişə. Bilsiniz, belə bir söz var, deyir, Allah hamının axırını xeyr eləsin. Əslində, bu dədə-babadan deyilib. Allah hamısının axırını xeyr eləsin. Və burada da bu kadrlar olmasaydı və bu işıqlandırılmasaydı, o yenə də həyatını dəyişəcəkdi. Heç onlar xəbər tuta bilməzdilər. Bugün yenə də bilirlər ki, qardaşının məzarı var. Və bir də o Cəmilə xanım, yəni mən görünən budur ki, elə qardaş üçün ən çox yanan deyilə o xanımdır. Yəni, bütün hallarda bacılar qardaşlardan daha çox vəfalı olurlar. Həmişə bacı qardaşı axtarır. Samirə xanım bayaqdan gələndə, Xoşqədəm xanım çağırmış da bir həftə axtara bilərdi. Bu qardaş da birisini görərdilər, gətirərdi. Doğmalarını axtara bilərdi. No, bir dənə də şey var, bütün insanların həyatı yaxşı olmur. Elə insan var ki, indi həyatı gətirmir, bəxti gətirmir, fikirləşir ki, həyatım düzələcək. Bir müddət keçəndən sonra da istər Rusiyada, digər qürbət ölkədə olsun, onların qayıtmağa da üzü olmur. Onların ortaya çıxmağa da üzü olmur. Və narahat olur. Ananı unutmaq olar, ay Elnur. Bacını unutmaq olar. O fikirləri, anam məni bu vəziyyətdə görsə də öləcək. Xeyr, niyə üzü olur? Bacım məni bu vəziyyətdə görsə də pis olacaq. Bir var ki, onun yanında ana olaydı. Ana onu yanında. Ana bu cür görsə də necə olar? Xoşqədəm xanım, bir söz deyim. Analar, bacılar uşaqları nəsə bir xoşuna gəlməyən hərəkət eləyəndə inciyib ondan üz döndərirlər. Evlatları atmaq olmaz. Qəlbimizi aydın, də qırsa, incəlsə də atmaq olmaz. Allah xeyir rəhmət eləsin və Üzeyrin yəni Azərbaycana gətirilməsi üçün bizə yaxından kömək edən Sən Axtaramın dəyərli mən deyərdim fəxri üzvləri, könüllü üzvlərinə başda Əli müəllim olmaqla, Əli Kazımov bizim deməli Rusiya Dövlət Dumasının işçisidir. Mənim dəyərli qardaşım, burdan gözəl ailəni, səni qucaqlayıram, öpürəm, bayramını təbrik edirəm. Çox sağ olun ki, yanımızdasınız. O cümlədən Azad qardaşım, Baxşəliyev Azad, ona da bu diasporamızın üzvüdür Vladimir də.
Ona da təşəkkür edirəm, minnətdaram. Rəbbim sizi qorusun, ailələrinizi qorusun. Və qarşıdan gələn bayramınızı da təbrik edirəm. Valla, belə insanlara biz baxırıq, sevinirəm ki, belə insanlar var. Elə bacılar var ki, biri burada əyləşibdir, Şəkidən gəlibdir, Xuraman xanım kimi. Valla... Gəlir də, gəlir. Axtarır da. Axtarır da, yəni. İndi yəni Samirə xanım. Şəfiqə xanım deyir ki, belə gecə olmaması üçün axtarmaydı və sizə görə zəng var. Şahin, xahiş edirəm, bağlayın xəttə. Deyirəm, bəlkə o qardaş üçün ölümə belə cəhd etmişsiniz, nə vaxtsa? Bəli, o qardaşıma görə... İntihara belə cəhd etmişsiniz. Edib də, qardaşım istəyir. Görürsünüz, bax, çıxıb heç məşhurluğundan da utanmadı. Qardaşını axtarmayıb, indiqara cəhd edir. Şəfqə xanım, siz bilirsiniz, Samirə xanım nələrdən keçib? Çoxdan olubdu. Çoxdan nə var? 90-cı illərdə Şəfqə xanım. 90-cı ildə indiqara cəhd edib, amma sonra axtarmayıb. Sonra nə baş veribdi ki, axtarmayıb? Nə bilim, nə baş verib. İndi o deyər, biz də bilər. Ağlamayın. Sizin gizlətdiyiniz o sirləri biz açırıq. Nazilə Səfərlinin qardaşının keçmiş həyat yoldaşı yenidən Sən Axtarıram-da. O bu dəfə hansı etiraflara etdi? Az sonra Sən Axtarıram-da. Ay Samirə xanım, Nazilənin tanıyırsan? Çox yaxşı. Nazilə xanımın qardaşının həyat yoldaşıdır. Keçmiş. Mən efirdə görmüşdüm, bəli, sizin efirinizdə baxmışdım. Hə, baxmışsınız da. İki dənə uşaqla qalıb ana ümidinə. Ev istəyir onu. Nə deyirlər, durmurlar dalında. Yazıq uşaqlar, valla. Mənim uşaqlara yazığım gəlir. Analara baxın, orada oturubdur. Yanaşı oturan o birinci sıranı göstər Elçin mənə. Elçin əgər məni eşidirsə, birinci sıranı göstərsin. O birinci sırada hamısı uşağı, yarısının uşağı əlindən alınıb, yarısı da evdən qovulub, bəziləri aliment vermir uşaqlarına. Bax, bu yazıq analar. İndi onların sırasında Pərvanə də var. Mən elə gəlir ki, Şəfqə xanım bunları hüquq işçisidir. O bilir ki, yəni bu iki uşaqlansa ona ev düşməlidir orada. Əlbəttə ki, ev düşməlidir. Bütün hallarda oğlan evi də, hətta belə deyək de, ev olmasa da atanın borcudur ki, uşaqları... O, atanın şərait yaratmaq borcudur. Şərait yaratmalıdır. Ata şərait yaratmalıdır. Əgər hamıya da kömək edirlərsə, öz uşaqlarını... Əlbəttə ki, siz gördünüz də, Nazilə bir dənə anaya kömək elədi, əkiz uşaqları dünyaya gəldi. Mən o qədər baxdım, sevindim. Xoşqədəm xanım, indi elə kişilər var ki, bax, bu vəziyyətdə olan qızlar ayrılmaq istəyəndə adında nə qədər əmlak varsa ya atasının, ya anasının, ya bacı qardaşının adına keçirdir ki, öz doğma uşağına ev verməsin. O qədər belə bir qeyrət kişilər var. Onu evlənməmişdən əvvəl keçir. Yox, Şəfqə xanım, indi belə deyilənlər var. Evli vəziyyətdə keçirdənlər var. Onsuz da maddi maraq qabağa keçəndən sonra bu ailələrdə problemlər artdı, ailələr dağıldı. Gündəlik nə idi? Nazilə Səfərli də dedi ki, bir gündəlik var. Qardaşı zəng elədi ki, gətirəcəm, amma gətirib çıxartmadı. O nə gündəlik idi? Yenə deyirəm ki, o 2008-ci ildə olan bir hadisə. Necə? Yəni, onların dediyi insana mənim 2008-ci ildən əlaqəm tamamilə kəsdi. 2008-ci ildə əlaqə olduğun şəxslə yazdığın o gündəlik ailə qurandan sonra səndə nə gəzir? Artıq ailə qurmuşsun. Bizim evin açarı yoldaşımda var idi. O gəlib evdən götürübdü. Anamın evinin açarı var idi. Fərvanə xanım, siz ailə quranda hər halda demişdiniz, belə bir insanla münasibətim olub və yaxud da belə bir şey yazıram. Yəni, o məlumatı var idi o gündəliklə bağlı, orada yazılanlarla bağlı. Əslində, sizin özünüzün də haradasa bir təqsiri var. Niyə? Səmimi olmamışsınız. 2012-ci ildə mən evləndim. Bu münasibətlər, indi biz deyirik ki, yox, məktəb vaxtı ola bilər. Bəlkə siz gəlib yazmışsınız ki, mən ilk məhəbbətimi tapdım, ana oldum 7-ci. Nə yazılmışdı orada?
Lap belə yazmışdı iş məhəbbətini tap. Bir dəqiqə. İsmətin itirib sonra çıxdı. Oğlan bir dəqiqə qulaq as. Sonra bilmişəm sən yarım var da onu bildirmə. Ay xoşgədən xanım, məsələ ondadır ki, o əgər 2008-ci ildə ərə getməmişdən kimsə onu istəyib, o bunu istəyib, bunun nə dəxli var? İstəmək başqa şey. Yox, siz nə bilirsiniz ki, orada kişi də kim istəyib? Oturub gözləyirdi ki, bu gəlsin, bunu istəyəcək. Amma bir başqa məsələ var. Şəhrəm, o səmimi olmalıydı o insanla. Səmim yoxdur, heç belə səmimi deyil. Ərə gedən sonra onda heç nə olmaz. Yox, xoşqadam xanım, mən insana deyim ki, Samirə xanım, bilməz ki, oğlan səndən soruşmasın. Demişəm, hər kəsin Quranda qızın keçmişi ilə maraqlanır. Ümumiyyətlə belə bir deyim var. Keçmişi maraqlanmasınlar. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Varsa, belə bir deyim var. Deyir, kişinin qadının keçmişi, qadını isə kişinin indiki durumu maraqlandırır da. Yəni sizdən təbii ki, soruşulur. Mən deməmişəm, demişəm istəyənim olub, istəmişəm, amma dərin o gündəliyi niyə özünüzdən gəzdirirsiniz? Gəl belə götürək də bunlar ailə quranda. Bunun həyat yoldaşı bilirdi ki, bunun istədiyi var, bu məktubdan xəbəri var idi. Və bunun xəbəri ola-ola bunlar uzun müddət bir yerdə yaşayıblar. Çünki ayrılandan sonra yadına düşüb ki, nə bilim, 2008 Amma deyil, xəbəri yox idi. Axı, bu yanaşma doğru deyil. Sən bunu bilirdin və bununla ailə olub, Niyə iki uşaq var. Deyil, bilmirdi. Ailə dağılandan sonra sən məktubu ortaya çıxarırsan. 2008-ci ildə o əlaqə kəsirdi, mən 2012-ci ildə ailə həyatı qurmuşam. 2012-ci ildə o adam 2008-ci ildə Pərvanə. Pərvanə, bir dənə qulaq as. Sən 2008-ci ildə kim səni istəyib, istəməyib, alınmayıb, onun heç kimə dəxli yoxdur. Güya intiqam. İntiqam incimə. Sən evlənəndə həyat yoldaşına demişdin ki, əvvəl kimlə tanışmışam? Mən əvvəldən tanımışam və ailə qurmuşam. Yox, məsələn, yox, özün. Öz adıma deyirəm. Mən heç hər kəsə heç bir kişi, özü haqqında demir ki, ay qız, mən filan kəslə tanış olmuşdum, alınmadı, ayrıldım onunla, filan kəslə tanış oldum. O bilsin, kişilər elə 100 nəfər adamla tanış olur. Yaxşı kişilər yox. Şəfiqə xanım, bu vaxt oldu, bitti. Belə qızlar da məktəbdə ki, onun təzi gündəliyi gətirmək. Mənim ana öz gəzdirmir, anasının evindən gedib götürür. Bu adam sizə. O bunun keçmiş arxı bizdə. Nə dəxli var? Keçmişin özü ilə gəzdirməlidir o. Yaxşı, bax oğlan deyir ki, oldu bitti. Bu məktubə görə ailə dağılmır. İndi bu məktubu ortaya atmaq doğru deyil. İndi hal-hazırda özü sinif yoldaşı ilə mənlə evli olurla əlaqəsi olubdur. İndi də evində gəlir. Bu başqa bir məsələdir. Sinif yoldaşı. Bu başqa bir məsələdir artıq. Yox, yəni bu artıq bu oğlanın səhvidir. Bu evi gətirə bilərsiniz. Bu adam sizin üçün nə qədər önəmli olub ki, siz onunla bağlı olan xatirələri 10 ildə özünüzdən gəzdirirsiniz. Ay qardaş, ay sənin başına dönüm intiqam. 2008-ci ilin məsələsini bağlayın. Zırıb atmır, niyə özünə? Yox, yəni sən bilirdin bunu. Ayrılmışsan, çox yaxşı eləmişsən. Uşağına ev ver, şərait yara. O başqa bir, o təbii, o heç, o doğru. Əgər deməli, o 2008-ci ildə kimsə istəyibsə, alınmayıbsa, bu getdi. Demək, onda keçmişin onu varaqlamalıdır, o kimsə istəyib. Qulaq əsi, yox, saxlamağı demirəm. Göstərməməlidir, hörmətsizlikdir. Amma ki, məsələ ondadır. Cəmaat ərə gedir, boşanır. Onda kişi onu almamalıdır. Xeyr, ki, bu ərə gedir, boşanır. Səmimi olmaqdan gedir, Şəfiqə xanım. Səmimi o, nə desin ona ki? Yox, yaxşı, bu oğlanı. İntiqam məlim, bu xanım çox saf olub, O saf olmasaydı, o məktubu çoxdan yox edərdi, izin tozunu da itirərdi. Bu o qədər saf olub ki, özü ilə gəzdirib də yazıq nə eləsin? O saflığı çox olub. Saflığı da sən gərək qızım, öyrənəydin. Saf, o saflıq deyil, onu gərək gəzdirməyərdi. O başqa kişinin qürurunu tapdalamaqdır. Kim istəyər ki, gündəli özü ilə... O qüruru tapdalamaqdır. Əzizlərim, ay sizin başınıza dönüm. Bu adam girib bu qızın keçmişini maraqlanıb almalıydı. Sən bunu almısansa, qəbul etmisən. Bir, ikincisi... Yuxarı başında. Bir kəlmə söz deyim, xahiş edirəm. Millətdən alan bilir ki, kim alır. Deməli, əgər o arvad alırsa başqa millətdən, o arvada hər şey eləmək olar. Bizim Azərbaycanlı, amma ki, oturmalıdır, gözləməlidir, kim istəməməlidir. Şəfqə xanım, çox gözəl siz vurguladınız ki, əgər bir qadın boşanıbsa, onda bu ailə qurmamalıdır. Bunun da keçmişi var da. Öz keçmişini
ikinci həyatı ilə gəzdirməməlidir. Məsələ budur. Bir dəqiqə. Gəlin bir. Bu oğlanın adı nə idi? Məhəmmədin bu ikinci aldığı kimdir? O da evlənib, ailə qurub, boşanıb. Mənə özü dediyinə görə bəli, evlənib, boşanıb. Ailə qurub, boşanandır. Nə var ki burada? Hə, çox yaxşı. Yaxşı, indi onu görsüz alıbdı da. Gündəlik bəhanədir boşanmaq üçün. Yox, o gündəliyi versən boşanmaq da baxın. Gündəlik qədər o gəlir, söhbət olmuyor. Gündəlik gəlmədi, intiqam, gündəlik. Mən etiraf edir, yazmışam. Bəlkə onu gətirmək istəmir. Məndə deyil. Onda deyil, onda. Məndə deyil. Bəhanədir, bəhanə. Evlilikdə oynayacaqdı. Bu boşanma gündəliyə görə olmur. Burada söhbət, yəni deyirəm, indi Pərvanə xanımın müdafiəsindən söhbət gedmir. Söhbət həqiqətin müdafiəsindən gedir. Sən bunu bilirdin. Boşanırdısa o vaxt boşanaydın. İndi boşanmışsan, bunu əlində bir bəhanə edib. Bir xanımın üstünə getmək, uşağa baxmamaq bu ayrı bir söhbətdir. Mən boşadıqlarına görə valla artıq çox demək deyil bu xanım keçmiş münasibətindən olan xatirələri onu səhv edib, onu saxlayıb. O tamam ayrı bir söhbətdir. Hər hansı bir səbəbdən də boşanmışsan, onun ixtiyarı yoxdur. Uşaqlarına baxmamaq, onlara eyni bir səhv. Baxın, təsəvvür edin, bir dəfə nikahda olmuş insanla ailə qurursunuz. Və həmin insan gətirir sizin o nikahdan olan övladınıza keçmiş sevgilisinin adını qoyur. Xoş olacaq sizə? Xeyr. Olmayacaq. Bu da həmin bir şeydir siz eləmişsiniz. Ondan da daha pisdir. Yo, yo, bir dəqiqə, xahiş edirəm, gəlin bu qadının üzərinə getməyək. Bu qadının bir çox abırlı, həyalı, ismətli bir qızdır. Baxın onun üzünə. Yəni, onun bir geyiminə baxın, bir üzünə baxın. Görün, o deyilən sözlərə layiqdir. Xahiş edirəm, Pərvanə elə bir qadın deyil ki, ailəli ola-ola həyat yoldaşına xəyanət edə. Pərvanə ilə bağlı... Mən heç bilmirdim, dünənləri təsadüfən xəstəxanada bir qadın mənə yaxınlaşdı. Dedi, xoş gedəm xanım, Kislovodskida deyir, keçən il biz deyir, deməli, istirahətdə idik. Bir nəfər yaxınlaşdı, dedi ki, Nazilə Səfərlinin gəlini var, Pərvanə. Mən o qızı tanıyıram. O qədər ona əziyyət veriblər, o qədər ona zülüm veriblər. Siz deyir, xoş gedəm xanımı tanıyırsınız, nə olar, xahiş edirəm, gedin, müraciət edin, o ailə utanır, çıxmaq istəmir ora. Xoş gedəm xanıma deyin ki, o qadına kömək eləsin. Baxın, mən inanın mənə ki, tam təsadüfən xəstəxanada mənə yaxınlaşan bir azərbaycanlı qadındır. Mən heç bilmirəm, xanım, mən bunu dünən bildim. Necə tərifləyirlər, atan rəhmətə gedib, ana tək başına böyüdübdü bunu. Yaxşı, tutaq o Məhəmməd deyir ki, atası anasından ev qalıb. Qardaş, atasından 100 dənə ev qalıb. Sənə nə var? Sənə nə var? Sən gedib başqa arvad alıb onu evində saxlayasan, yedirdəsən, içirdəsən, geyindirəsən, öz uşaqlarına kömək etməyəcəksən, əziyyət çəkən. Bəli. Niyə ağladın, Samirə xanım? Biraz öncə niyə ağladın? Çünki uşaqlıqdan bax, həmin o ikili həyat, həmin o ananın, qadının üstündə başqa bir qadının gəlməyinin əziyyətlərini, atasızlığın əziyyətlərini mən çox görmüşəm. Həmçə də başıma qatılır. Məsələn, indi Çinarə olayı ilə bağlı da, Arzu xanım da buradadır. Bugün yenə də bir zəng gəlmişdi Çinarə ilə bağlı. Məsələn, dünən mən dövlətin tərəfindəyəm. Şəfiqə xanım deyir ki, Arzu dövlətin həyatını paramparça edibdir. Niyə? Niyə paramparça edib? Nurlana. Mən ümumiyyətlə Arzu xanıma bir dənə məsləhət vermək istəyirəm. Arzu xanım, incimin, bacımsan. Heç bir bədbəxtliyin üstündə xoşbəxtlik qurmaq olmaz. Yadınızda saxlayın, hansı bir qadın bədbəxt olacaqsa, siz o kişi ilə xoşbəxt ola bilməyəcəksiniz. Axıra qədər də ailəni sürməyəcək. Mümkünsə əgər çəkilin qırağa, qoyu qayıtsın ailəsinin yanına. Yox. Yox, qoyu qayıtsın ailəsi. Necədir, loğma, necədir? Necədir, verim mən də mövqeyim deyək. Hərənin bir fikri var da. Hədə sizin fikri öz necədir? Əgər sən bir sağlam ailəni gedib atdan-atdan iş qurub, kişini yoldan çıxadıb özümə çəkirsənsə, bu günahdır, cinayət. Elə-elədir də. Əgər kişi, özür istəyirəm, Şəfiqə xanım, hər kəsin öz fikri var da, niyə bir-birimizə sır yeri? Mən kimi ixtiyarım var deməyə burada. Deməli, əgərləri... qadın sapıbsa, o qadının günahı yoxdur. Qadını o qədər alçatma. Dövlət elə dedi. Dedi ki, dövlət elə, o loğma mənimiz özü deyil ki. Düz deyil, sizin fikri özünüz deyil, mən sizin fikri özünə razılaşmam. O sizin hüququzdur. Evi dağıtmaq olmaz. O sizin hüququzdur. Mən də, xoş gədəm xanım kimin, arzuyla dövlətin tərəfindəyəm, bütün komandam. Demişəm də, deyirəm də.
Aa, siz indi dövlətin vəkili olursunuz. Dövlətin arzunun, amma uşaqların marağını qorumaq. Qorumaq şərtidir. Vəssalam. Nurlu ana nə olacaq ki? Deyin Nurlu ana biz boşanmırıq, aliment alırıq. Get vəkil olun. Vəkil olun. Aliment almaq üçün uşaqları sizə verməlidir məhkəmə. Məhkəmə bizə verəcək, də sənə verəcək uşaqları. Mənə yox. Valideynlərindən birinə. Siz necə müdafiə eləyirsiniz onu? Yani. Sizin müdafiə eləmək statusunuz var onu bəl, müdafiə. Bəl. Necədir ki? Bu vaxtınızın olacaq. Hələ bu dəqiqə başlamır. Hələ olacaq. Siz hələ gedin dava açın. Mən də dövlətin tərəfindəyəm. Şəfinə xanım. Siz hələ gedin dava açın. İndi yenə yazacaqlar. Xoş gedəm. İndi deyəcəklər ki, Xoşqədəm xanım Loğman müəllimlə birləşdi Şəfiqə Nağıyevaya qarşı. Mən vallahi elə bir şey yoxdur. Bir Allahdan başqa heç kimə qorxmuram. Mən vallahi Şəfiqə xanımı çox sevirəm. Amma arzu ilə dövlətin yanındayım. Xoşqədəm xanım. Mən yox. O uşağın, mənim də bu qərara uşaqlar gəlməyimə səbəb bilirsiniz nə oldu? Bu balaca uşağın ki, səsini efirə verdiniz. Xoşqədəm xala, ayağı altında ölüm, mənim atamdan ayırma ha. Biz hansı marağa gedə bilərik? Maraq uşağım var. Yox Şəfiqə xanım. O yalandan ses yazır. Həqiqətən. Anamdan ayırma. Necə yəni? İnsana bir dəqiqə insana öz anası yaxşı baxar, yoxsa ikinci dəfə evlənən arvad? Bax, Arzu, mən sənə bir şey deyim. Bircə saniyə dayanın. Mən biraz öncə bir dəqiqə xahiş edirəm. Xahiş edirəm bir saniyə. Bax, biraz öncə mən bu xanıma sual verdim ki, siz intihar etmisinizmi 1990-cı ildə? Etmisinizmi? Bəli, istəmişəm. Niyə? Bir saniyə. Çünki bax, elə evdə olan bu... Söz söhbətə bəli. Görə. Nə söz söhbətlər var? Kim sizi xilas elədi? 1990-cı ildə soyuq aylarda dəniz kənarı... Bulvarda. Bulvarda, hə? Siz o vardan bildiniz. Bəli olub. Niyə? Yəni, əslində, belə deyək də, ümumiyyətlə mən ailələrin dağılmasını istəmirəm. Bugün axtardığı qardaş var, ha. O qardaşla bağlı bir çox etirafları edəcək o. Amma ata nələr yaşatdı sizə? Bugün həyatda yoxdur, Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Mən onun yoxluğuna çox üzülürəm. Yəni, günü bugünə qədər gözüm axtarır onu. Çünki ürəyim istəyən qədər ata nəvazişi görməmişəm. İkinci qadına görə, hə? Həm sizinlə... İndi onu iynə almaq istəyir. Yoldaşına mı qurban verdi sizi? Bəli, elə çıxır. Ona görə mi Arzunun Arzuya bu məsləhəti verdi? Əlbəttə ki, əlbəttə. Uşaqlar var, yazıq da uşaqlar. O uşaqlar sabah böyüyəndə başa düşməyəcək ki, günahkar atadır yoxsa anadır. Onlar günahı istər-istəməz bu ikinci qadını görəcəklər. Əgər o qadın pisdirsə, o qadın deməli kişiyə görə pisdir. Yaxşı kişiyə heç vaxt arvadı pis olmaz. O kişi istəsə o qadını yaxşı eləyə bilər. Sən nə bilirsən ki, o sabah səni də atıb gedib bir başqa qadınla yapışmayacaq. Sabah o səni də atıb gedib bir başqa bir qadını tuta bilər. Çünki əgər artıq o buna adət eləyirsə, onun üçün heç bir şeydir. İki uşağı qoyub gəlib səni alırsa, iki uşağını olu ola, halal ailəsi olu ola. Nə qadının nə günahı var, nə taqsırı varsa. Yəni o kişi rəsmən başqa biri. Çox nağ yerə. Yaxşı, bax sizə bu əzabı, rəzmi... sizə bu əzabı yaşadan, sizi atanızdan ayıran o qadının uşağını axtarmağa dəyərmi? Dəyər. Çünki mən çünki bizim uşaqlığımız sonra o uşaq bizə çox gəlib gedirdi. Yəni qardaşım bizə çox gəlib gedirdi və mən də gedirdim onların evinə. Yəni sonradan barışıq oldu. Elə oldu ki, iki xanım bir-biri ilə bəli, danışırdılar da, görüşürdülər də, belə bir münasibətlər düzəldi. Qız, deyirsiniz ki, barışıq oldu. İki arvad da saxlayırdı. Bəli. Bəli. O, mənim sözüm yox. Bəli, imkanı var idi saxlayırdı. Sözüm yoxdur mənim. İmkanı var idi saxlayırdı. Bəyim, indi yoxdur elə. İndi necə yəni iki arvad? Belə çıxır ki, onda deməli iki arvad. Niyə gülürsən, Loğman? Ay, Loğman. Niyə gülürsən? Kişilər gəz, arvadlar gedib kiməsə tanış olanda,
deyirsiniz ki, arvad pozğundur, arvad gəzdir. Bəs kişilər bir evdə iki arvad saxlayanda demirsiniz ki, kişilər belədir. Yox, bir evdə yox. Niyə gülürsün? Kişilərə olar arvadları olmaz. Arvadı kişi... Şəriki tərəfindən çağrıldı və yoxa çıxdı. Mənlik burada bir şey yoxdur. Həftələrdir itkin düşən Əlzamin hardadır? Bir saat içməsəydi bu insan qala bilmir. Onun yoxa çıxmasında şərikin əli varmı? Az sonra sən axtarıram da. Şəkli gəlsin ekrana, bizim araşdırmalarımız gedir. Mehdi və Əzamin Əlmirzaoğlu yanvar ayının 17-sində şəriki tərəfindən evdən çıxarılıb və yoxa çıxıb. Həmən gündən bugünə bu yazıq ana oğlunu axtarır. Şəkli də ekranda, dəyiz tamaşaçılar, çox diqqətlə baxın. Həftə sonu bizim əməkdaşlarımız deməli olacaqlar. Bu araşdırma ilə bağlı, hətta artıq rayondadılar, mənə deyir, bizim əməkdaşlarımız rayondadılar. Mehdiyev Əlizamin Əli Mirzə oğlu axtarılır. Samirə xanım, sualım olacaq sizə, amma Fizzə, qalx ayağa. Fizzə uşaqlarını bu bayram günündə görmək istəyir. Necə eləyək biz, Şəfiqə xanım? Haradadır ki onun uşaqları? Haradadır uşaqları? Qaynanası haradadır, qaynatası. Arzu, bir nə mikrofonu verin də ora. Aha. Ayın 7-si, ayın 4-ü getdim, fevralın 4-ü getdim, anama yalvardım, nə olar, gedim balam. Nəysə, getdin, uşaqlar zirzəmidədir. Qaran, o öz yatdıqları evə salıb, amma işıqları keçirib, qapında daldan bağlamış. Neçə yaşları var uşaqların? Böyün 10 yaşı, ortancılın 9, balecan da 6 yaşı var. 3 uşaq. Uşağı sən əlindən alıbla. Bəli. Məhkəmə ilə alıbla. Xeyr. Verək məhkəməyə də. Uşağı əlimdən alıb, mən də acıdığa məhkum eləmişdir. Sənin bir reklam arası yaxınlaş Şəfiqə xanımdan hansı sənətlər? Onu da verin loğmana. Xayiş eləyirəm, nə olar, kömək eləyin. Bir geyiş aparmaz. Yox da verin loğmana. Mən mənim işimə kimsə qarışanda iş deyə bilmirəm. Deyir, mən iki büyük şansdan gedə bilmirəm. Xoşqədəm xanım. Xoşqədəm xanım. Verin loğmana. Ay, xoşqədəm xanım. Onlar elə çətin insanlardır ki, iki dənə vəkil onlarla bir təhrib acaraq. Vallahi. Nədir? İnanırsınız mənə, Mingəçevir polisi onlarla bacara bilməli. Bir dəqiqə, otur Şəfqə xanım, eşitiniz nə vədir? Onda mən götürmürəm onu. Deyir ki, onda götürmürəm onu. İkisi də qaçır. İnanırsınız, elə çətin insanlardır. Deyir, iki vəkil belə yetməyəcəkdir bu işə. Birincisi, mən götürürəm, onun benim qaynatası, qaynanası karateist adıdır. Karateistdir sən? Şəfqə xanım. Verəcək məhkəməyə, məhkəmə, ədalət məhkəməsi var. Yaxşı, Şəfqə xanıma yaxınlaşırsan. Uşaqların səni istəyirsə, biz alacaq, o balacalar balacadır. Sən narahat olma, sənin işin niyə qorxulu olsun ki? Niyə qorxulsan onları? Mənə deyirdilər ki, Azərin yanına getmə, Azər səni vuracaq, asacaq, kösəcək. Getdim, nə Azər? Bəzən gələn şikayətçilər o işin barıqını çox eləyir. Nəsə dedi ki, azadlıqdan məhrum eləyir. Azadlıqdan məhrum elə bilərsiniz? Bəli. Yox, burada prinsip varsa, bu qaynata qaynanadan belə qorxursa, mən götürürəm. Siz qaynata qaynana bu xanımdan nələ deyəcək? Bax, bunu mən sizə deyirəm. Qızım, ay bacım, məhkəmə istəmirsən, yaxınlaş sənətləri Şəfqə xanım. Birinci gündə özün efirdə ol sənətlər. Bax, bu xanımın özünə üç vəkil lazımdır məşğul olmağa. Görürsünüz, iki dəqiqənin içində nə elədi? İllərlə çörək yediyi adamları görürsünüz, nətər biabır elədi? Olar belə, düz deyil. İndi çörək yeyib zülm eləyiblər ona da. Biz bilmirik, çörəyin yediyi dəqiqdə, amma zülm elədiyin hələ dəqiq bilmirik. Amma bilmirik o biz tərəf nə deyəcək. Ona görə onlara iki vəkil lazımdır. Baxaqda, amma xanıya kömək eləmək. Gel. Görmür, hə? Samirə xanım. Mən bir səhəm. Samirə xanım, bir saniyə, aydındır qızım. Aydındır, işini verdik. Bir saniyə. Samirə xanım.
İki qadın bir evdə yaşadı. Özünüz də dövlətlə arzunu suçluyursunuz. Yox, bir evdə yaşamadılar. Ayrı-ayrı yaşadı. Bəli, bəli. Amma ana razı. Bayramdan bayrama gəlirdi, amma uşaq tez-tez gəlirdi. Yəni o tez-tez gəlirdi. Sən əgər atan, sizin atanız iki qadını da saxlayırdısa, bu qadın, o qadını necə qəbul edir? Bir yerdə saxlamırdı. Ay, bir yerdə olmasın da ayrı olsun. Bu qadınlıq qüruruna necə sıxır ki, bu qadında, o qadında bu kişinin arvadıdır. Görürsən, uşaqlara görə dözüb də. Ə, no, niyə xanım, dözməlidir ki? Burada iki, burada iki qız, orada da bir oğlan. Bəyək siz fasilədə mənə dediniz ki, ona görə mənim anam barışıb ki, sevirdi onu. Bəli. Bu necə sevgidir ki, atan ondan ayrılıb gedib bu qızına. Şəfqə xanım, qadınlar var ki, sevgi üçün zülümlərə dözür. Hansız bu birinci dəfədir. İki arvad o fədakar ona qadın idi. Nə iki qızını atasız böyütmək istəyirdi, nə də sevdiyi kişini vermək istəyirdi. Mən başa düşə bilmirəm. Xəyanət deməkdir sevgi. Yox, çünki mən... Nə deməkdir ki? Gedir ikinci arvadı alır, deyir ki, mən sevirəm onu, o da məni sevir. Təzdən gəlir, göy birinci arvadı sevir. Şəfqə xanım, hər bir insan sevilə bilər. Mən bir şey demək istəyirəm. Bax, hamımız müsəlmanıq. Dində də var ki, bir müsəlman 4 dəfə evlənə bilər. Necə yəni biz abi, biz müsəlman deyilik. Yo, yo, biz ona təbliğ eləmirik. Biz demirik bu yaxşı bir şeydir. Ancaq əzizim, lap dərinə gedəndə dində də var. Amma ümumiyyətlə insandır da, insan səhv eləyir. Demirik insan 2-3 dəfə evlənir. Mən bir söz deyim. Bir dəqiqə. Yox, mən bir söz deyim. Bu kişilərin əlində bel vermək də. Ona görə ki, o gün bir dənə bir evdən bizim verilişə baxıblar. Qonşu deyir. Deyir ki, verilişə baxıb gəlib arvadına deyir ki, mən səhər arvad alacağım. O da deyir ki, necə yəni, səni öldürərəm məni, necə arvada arzlan. Deyir, gedəcəm, deyir, şey çıxacam, o da məni müdafiə. Ay, şəhər alacaq, sədə məni sənə qarşı bəhanə edir, onu bir demərə fada saxladığı var. Siz deyirsiniz, bu harda gəlir, mən də deyirəm, kökü də var da. Kim danmır? Dövlətimiz şəriət qanunları idarə olunmur. Təbii yox, dövlət qanunları. Konstitusiyası ilə ailə qanunları. Bəs ağzı neyə qədər bayaqları bir ayrı söz deyir. Yox, bu halda yo, indi bir şey. Yox, bayaqki halda bundan idi də. Yəni, dedin ola bilər ki, hə, belə olub. Arzu ilə dövlət məsələsi. Arzu ilə dövləti müdafiə edirsən. Şəfiqə xanım, dövlət Nurlanadan çoxdan ayrılmışdı. Kim? Dövlət. Qanunu nikah var. Qanunu nikah var, ailəsi qoymurdu. İndi deyib ki, deyir, boşanmaq istəyirsən, buyursun. Şey, boşanıydı da. İndi boşadacaq, biz dövlət. Biz boşanmayacaq. Biz boşadırıq. Biz də boşanmayacaq. Biz aliment alırıq. Biz hüquqi dövlət yaşayırıq. Ancaq cəmiyyət olaraq, orada bir şey. Bir dəqiqə, mən Arzuya ürəyim ağrıyır. Niyə? Arzu yazıq bir qadındır. Nurlaniya ürəyin ağrımır. Nurlaniya da ürəyim ağrıyır. Ha. Çünki niyə? O bir o qadın belə deyək də anlamır ki, əgər bir kişi ona xəyanət eləyibsə, gedib 7 ildə ondan ayrıldısa, o ayrılıb öz həyatını qurmalıdır, alimentini də almalıdır, mən demirəm. Bunlar nə, olmalıdır. Yaşamalıdır. Amma bir kişiyə də zorla özünü demək lazım deyil ki, məni sev. Əgər o kişi sevmirsə səni... O kişi uşaqları düşünməlidir. Elə evlər var ki, Şəfiqə xanım, elə deyil də, o uşaqlarına kömək. Bugün dövlət niyə bu buralarda qalıb işləyir, o uşaqları üçün? Mənə lazımdır işləsin də, bəs mən alimenti haradan alacaq? Başqadan var, yəni, bir şey yəni, nəzərə var. Siz bilirsiniz ki, üzr istəyirəm, dövlətlə Arzu necə yerdə yaşayır? Siz bilirsiniz onlar necə çətinliklə... Bəs onlar harada yaşayır ki, mən, inanın mənə, mən, deyil, bax, bu, mən tam səmimi onlara dünən də təklif eləmişəm ki, gəlin bayramı bizdə keçirin. Arzu xanım istəmir bizə gəlsin, amma o təkdir. Arzu bugün övladı üçün göz yaşı tökür burada. Nə olar, onun üzərinə getməyək. Bir də gətir bura xonçanı. Mən ziddən. Xonça, mən Arzu xonça? Xanım, bu həftə sonuna sənə gözəl bir xonça hazırladım. Xonça bayrama bizə gəlməyi qəbul etmədin. Mən dövlətə bir incətdim. O xonçanı gətirsin studiyaya. Onu apar, evində qoy, hər şey olsun. İstəyirsənsə də gəl, tam səmimi deyirəm. Nə oldu? Gətir. Bax, bu xonçanı. Nə verirsiniz xonçanı ona? Nə verirsiniz? O xonça uşaqlara düşür, Arzuya düşmür. Halal xoşunla. Gün o gün olsun ki, Çinarədən xəbər alasan. Güney Ticaret Mərkəzindən də sənə geyimlər gətirmişəm. Bəs o uşaqlara verin də o geyimləri. Nuraniyə verin də. Gətir, geyimlər gəlsin bura. Uşaqlara da verdim. Daha mənim sözüm yox. Uşaqlara da verdim Şəfiqə xanım. Mən. Yox, o xonçanı ona niyə verirsiniz? Şəfiqə xanım, çünki onların imkanı yoxdur. Güney Ticaret Mərkəzindən də verin mənə, mikrofonu verin mənə.
əməkdaşı buradan Hacını salamlayıram. O təbriklərimi deyir Şahin, o Səxavət bəyin 14 yaşında qızı Fatimənin ad günüdür. Buradan təbrik edirəm Hacı Səxavəti, qardaşımı, xeyirxah insan. Təbrik edirəm, bizim Hacının dostudur. Sizə də təşəkkür edirəm. Arzu xanım üçün gözəl geyimlər göndəriblər bu bayram gününə. Nə qədər istəyirsən, geyimlər göndərilib sənə. Sana ayaqqabılarım var, çantam var, bir neçə dəs aldırmışam sənə. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Çox sağ olun. Qabaqdan gəlin bayramımızı. Təbrik edirəm. Yeri gəlmişkən bir təbrikim var. Bu Zeynalov, Ələsgər Abbasoğlunun 18 martda 60 yaşı olur. Bu Riva Otelləri şəbəkəsinin rəhbərliyi və kollektivi onu təbrik edir. Biz də təbrik edirik. Bizim nə qədər qonaqlarımızı orada yerləşdirirsiniz. Ələsgər müəllim, axsaqqaldı. Allah sizdən razı olsun. Allah sizi qorusun. Bu bayramda sizə can sağlığı arzulayıram. Hacı necədir? Mən Hacını çox təşəkkür edirəm ki, hər zaman mənim yanımdadır. Tələt müəllimi buradan salamlayıram. Sizə, siz ki, bu insanlara yardım edirsiniz. Rəbbim də sizə yardım etsin. Bayramınız mübarək. Gəl ötün. Şəriki tərəfindən çağrıldı və yoxa çıxdı. Mənlik burada bir şey yoxdur. Həftələrdir itkin düşən Əlzamin hardadır? Bir saat içməsəydi bu insan qala bilmir. Onun yoxa çıxmasında şərikin əli varmı? Az sonra sən axtarıram da. Hə, Şəfqə xan, bilirsiniz, insanlar məni qınayır. Mən deyirlər ki, zəng edib məsələn biraz öncə bir nəfərlə, niyə Arzuya xonça verdin? Əzizlərim, ey mənim gözəl tamaşaçılarım, Arzu qəlbi yaralı bir anadır. Mənim evimə qonaq gəlibdir, bura. Bura mənim evimdir. Bura qonaq gəlibdir. Biz Arzu səhv edə bilər. Bəli, Arzunun ən böyük səhvi odur ki, o ailəli bir kişi ilə münasibətdə olmamalıydı. Amma siz Arzunu qınamaqdan öncə dövləti qınayın ki, bəs dövlət iki uşağı ilə o qadını qoyub gedəndə niyə dövlət qoyub getdi? Nə isə bütün bunlar oldu. Nurlan, İndiyə qədər qızı itirdi. Bəli, siz niyə demirsiniz ki, Arzunun həyat yoldaşı Çinarənin Aytən idi də o biri qızın adı. Aytənin atası hardadır? Ana tək başına çıxıb bir Şəfqə xanım, sizə söz verəcəm. Tək başına çıxıb bu qadın niyə qız axtarır? Hanı o kişi? Hə? Hanı o kişi? Çıxsın da, bir ildir qız axtarılır studiyada. Bu belə. Bəlkə çıxıb deyəcək o mənlə evli olola dövlətlə münasibəti var. Mən deyirəm ki, dövlət uşaqlarına baxmasın. Dövlət uşaqlarına baxmalıdır da, alimenti verməlidir də. Buradakı orada oturub aliment istəyənlər var, onları çağırmışam bura. Bunlar başqa məsələdir. Amma bir qadın əgər görürsə ki, həyat yoldaşı ona xəyanət edir, başqa bir qadına dəyişibsə onu, o qadın qürurlu olmalıdır, çıxıb getməlidir o evdən. Çıxıb getməlidir o evdən. 7 il necə ola bilir ki, o qadın orada qala bilir? 1 il qalsın, 2 il qalsın, 3 il, 4 il, ən nəhayət dövlət gəldi, çıxdı bura Arzu ilə, onda gedib boşanmaya ərzə verərdi. Bu qədər çətindir mi? Şəfqə xanım. Mən incidim sizdən, Xoşqədər xanım, xonça məsələsində. Niyə incidim? Ona görə incidim ki, belə çıxır ki, kim əgər yarışsa, kimin evini dağıtmağı yaxşı bacarsa, ona xonça düşür. Şəfqə xanım, əsla, mən o fikir nə yox. Ona lazımdır xonça. Arzu, imkansız, köməksiz bir qadındır. İmkansız da deyil, heç nəsiz deyil. Bu bayramda hamı bir-birinə kömək edir, əl tutur, yediyi yeməkdən süfrəsinin üstündə olandan aparıb kiməsə verir. Belə yox, burada çox imkansızlar var, onlara verin də, ona niyə verirsiniz? Şəfqə xanım, onlara belə sual verirəm. Mən yanlış etdim mi Arzuya? Mən hesab edirəm ki, yanlışdır. Buyurun. Mən razılaşmıram bunlarla, yanlış. Yaxşı eləyib ərin səni uşağa, bir dəqiqə, ərin sən yaxşı eləyib uşağı alıb. Aydın. Səni də, sənin də. Ona görə ki, onun tərəfini saxlayırsınız. Və mən sizin kimiləri müdafiə eləmərəm. Və salam. Eyni.
tərəfin saxlamırsınız. Bir saniyə, icazənizə vaxtımız çox az. Mən nəyə görə sizin bu aksiyanı dəstəklədim, dedim dövlətə də icazə versə, razı olsa qardaşım kimin, amma mən onu dilənç hesab eləmirəm, öz qardaşım kimin, həmin o bizim sponsorumuzdan gedib onu da mən geydirəcəm. Niyə görə deyim? Birincisi, bu insanlar əgər bir kasıbçılıqla dolanırdısa, bu proyektə gəlib gündə burada otururlar, işdən də məhrum olurlar, işləyə bilmirlər, dolanışıqlar. Və deyilənlərə bir şey də deyim ki, Rəfiqə xanım, olarmı mən bir söz də deyim? İndi, gəlin deyim. Bax, mən bir şey deyim sizə. Bir şeyə hörmətli tamaşaçılar, dəyər bilən, qədir bilən tamaşaçılar, gözü zərgər tamaşaçılar, nuranə o uşaqları artıq bu mövcud vəziyyətdə dünyaya gətirib. Sonradan atıb getməyib. Uşaqların yaşına baxın, 7 il bunların ünsiyyətinə. Uşaqların hamısı artıq bu vəziyyətdə dünya gətirməzdi dünyaya. Şəfqə xanım, biz Nurlananı da müdafiə edirik. Yoxsa siz bax görürsünüz, gedəcəksiniz, alimenti alacaqsınız. Biz demirik ki, dövlət ona pul verməsin, uşağına baxmasın. Əsla, əsla. Biz demirik ki, kimsə getsin həyat yoldaşına xəyanət eləsin. Biz deyirik ki, ay qadın, əgər həyat yoldaşın səni dəyişirsə və bu bir dəfə, iki dəfə, üç dəfə yox, səhvini anlayıb geri qayıtmırsa, 7 il bir qadının yanındadırsa, qalma orada, get süpürgəçilik elə, ev süpür, qab yu, neynə, uşaqlarına bax, alimentini al. Neysə, gəlin bunu qapadaq. Mən xəbər verməliyəm, xahiş edirəm, mənim vaxtım çox azdır. Ona görə məcburam bu mövzunu qapadam burada. Xanıma xəbərim var, Şəkidən gəlibdir. Xuraman xanım illər sonra qardaşından xəbər alacaq. Arzu, sənə də bu həftə sonu, gözəl bir həftə sonu diləyirəm. Birinci gündə dövləti də, səni də, ikinizi də işə düzəldəcəm. İkiniz də bir yerdə işləyəcəksiniz. Baş sponsorumuz Medeira Hospitalıdır. Qeyd edeyim ki, ölkənin bir nömrəli neyrocərrahı doktor Əli Osman Qədimbəyli Medeira Hospitalındadır. Bel, boyun ağrıları, əl və ayaqlarda uyuşma, keymə, göynəmə, ağrılardan yerişin çətinləşməsindən əziyyət çəkirsinizsə, Medeira Hospitalına gedin. Doktor neyrocərrah Əli Osman Qədimbəyli 15 dəqiqə ərzində ağrısız, qansız sizi belə deyək, disk yırtığı mikrocərrahiyyəsini həyata keçirir. Bariatrik cərrahiyyə şöbəsinin müdiri 1-22 mart tarixindən etibarən doktor Anar Namazov hər kəsə mədə kiçirtmə əməliyyatı üçün endirim kampaniyası elan edibdir. Anar Namazov mədə kiçirtmə yolu ilə sizi əvvəlki çəkinizə belə deyək qaytaracaq. Endirimlər də var. Ona görə Medeira Hospitalına müraciət edə bilərsiniz. Digər bir sponsorumuz Verazol qurd əleyhinə vasitədir. Qurd xəstəlikləri uşaqlarda immunitetin zəifləməsinə, allergiyaya, mədə bağırsaq və sinir sistemi pozğunluqlarına səbəb olur. Həkimlər də deyir ki, əgər uşağınızda qurd xəstəliyi varsa dərhal müalicə edin və təbii ki, tam təbii tərkibli Verazolu məsləhət görür. Çünki Verazol preparatının tərkibi balqabaq toxumlarının ekstraktı, sarımsaq ekstraktı, keçi buynuzu, bəhməzi və nanə ekstraktından ibarətdir. Respublikamızın bütün apteklərində var. Tabletlər böyüklər üçün, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz Merinos Mebeldir. Hal-hazırda 1+1 kampaniyası Merinosda gedir. Yeni mebel almaq istəyən, qız köçürən, cihaz almağa hazırlaşan tamaşaçılar. Babək Prospekti 64-də yerləşən Merinosa gedin, çünki Merinosdan bir yataq dəstə alana bir qonaq dəstə hədiyə edilir və 30-dan artıq qonaq dəstə çeşidi sizə təklif edilir. Digər bir sponsorumuz dadlı, ləzzətli, keyfiyyətli Darinkadır. Darinka şokoladları, konfetləri, plitka, vafli və yəni bütün şirniyyatları siz Darinkadan ala bilərsiniz. Tam keyfiyyətli öz məhsulumuz və marketlərdə var. Bu bayram günlərində süfrənizi Darinka bəzəsin. Ay güm oldu digər bir sponsorumuz. Yenə də deyirəm, bayram günlərində xüsusi endirimlər var Aygün Molda. Bakıxanov qəsəbəsi Gənclik küçəsi 29-da yerləşir. Bir-birindən gözəl brend mağazalar, Sabina Parfumeriya, qızıl və gümüş mağazalar, 2-3 mərtəbələrdə yerləşir. Kişi, qadın, uşaq geyimləri və əyləncə mərkəzləri də var. Sinema Plus, bowling, bilyard zalları, uşaq əyləncə və restoranları, böyük market var və ən əsas əziz xanımlarımız Anastasiya Qadın Sağlamlıq Mərkəzi də Aygün Molda yerləşir. Tələsin, çünki xüsusi endirimlər var.
Butam çaylarda digər bir sponsorumuz 27 növü var. Azərbaycan öz məhsulu da arıqlamaq istəyənlər Butamın fitness çaylarından istifadə edə bilərlər. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir. Ana olmaq istəyən hər kəs Aytən xanıma müraciət edə bilər. Çünki Azərbaycanda yüzlərlə, illərdir övlad üzünə həsrət qalan anaları məhz övlad sevinci ilə Aytən Səfərova sevindiribdir. Təkcə sonsuzluqla bağlı yox, eyni zamanda ginekoloji problemi olan xanımlar da Aytən xanıma müraciət edə bilər. 050-455-8282 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Bir-birindən belə deyək, fərqli proqramlarla uşaqlarımıza xidmət edir. Ümumiyyətlə, psixoloji problemləri olan şəxslərə xidmət edir Narın Uşaq Psixologiya Mərkəzi. Bu dəfə də bir yeniliyə imza atdı və qeyd edeyim ki, bu test yalnız və yalnız Narın Uşaq Psixologiya Mərkəzindədir. Hiperaktivlik testi. Bu, Amerikadan gətirilib Narın Uşaq Psixologiya Mərkəzi tərəfindən. 3 yaşından etibarən tətbiq olunan bu testi siz övladınızın hiperaktivlik sindromunun olub-olmamasını varsa da hansı dərəcədə olduğunu müəyyən edə bilərsiniz. Yerində dura bilməmək varsa uşağınızda, davamlı hərəkət edirsə, icazə almadan əşyalara toxunursa, diqqəti dağınıqsa, tərslik edirsə, çox danışırsa, tez-tez özünü yaralayırsa, məktəbdə problemlər yaşadırsa, deməli onda tez Narın Uşaq Psixologiya Mərkəzinə getmək lazımdır. Çünki orada artıq bizim ölkənin dəyərli psixoloqları, mütəxəssisləri sizin uşağınıza yardım edəcəkdir. Gənclikdə, Gəncədə, 9-cu mikrorayonda və Xalqlar Dostluğunda Narın Uşaq Psixologiya Mərkəzinin şöbələri var. Bugünkü geyimə görə təşəkkür edirəm. Buzovnada yerləşən Podium Qadın Geyim Dükanına Ruhəngiz xanımı buradan salamlayıram. Podiumun bütün işçilərinin bayramını təbrik edirəm və qeyd edeyim ki, əziz xanımlar, siz də bu bayram günündə fərqli və gözəl görsənmək istəyirsinizsə Podiuma gedin. Riva Otelə təşəkkür edirəm, çünki bizə hər zaman təşkilatı dəstək verir. Gəl bura xanım. Xuraman xanım. İllərdir qardaş axtarırlar. Mikrofon, gəl, buraya gəl. Siz deyəsən, sən axtarıram mı? Baxmamısın. Sən axtarımın ən önəmli, hər zaman deyirəm, yeri buradır. Hə, orta. Bəli. Heç həyəcan keçirtmirək, xanım. Niyə həyəcan? Siz nə bilirsiniz? Keçirtmirək. Axı, nə bilmir qardaşın haqqında nə deyəsən? Xanım, neçə ildir görmürsən qardaşın? 22-23 il. Həqiqətəmi, 7 qardaş bacı olmuşsunuz da. Sizdən başqa o qardaşınızı görmək istəyən yoxdur o evdə? Bax, niyə yoxdur, bax. Və niyə gəlmədilər? Üzeyir kimi itirdikdən mi sonra gələcəksiniz havalimanına mı? Deyəcəklər ki, xoş gedəm, niyə belə deyir? Yanıram çünki, bilirsiniz, əziz tamaşaçılar. Əməkdaşlarımızın əziyyətinə yanıram, öz əziyyətimizə yanıram. Dəli oluram mən belə görəndə ki, ay Allah, 23 il, əzizlərim, 23 il, bu bir gün deyil, 3 gün deyil, 5 gün deyil. Həqiqətən mi, bir bacı 23 il? İndi siz də bana qulaq asınlar, bir dəyəm, mən də deyil. Xuraman xanım, elə deyil. Sizin, bax, burada, baxın, ola bilər o qardaş sizə pislik eləsin. Ola bilər o qardaş sizi yandırsın. Amma, qardaş. Pis də olsa bizimdir, yaxşı da olsa bizimdir. Qardaş dərdimizi çəkə bilməz, amma bacılar dərd çəkir. Baxın, Samirə xanım oturub burada, birinci gündə burada olacaqdı. Siz onun hələ danışdıqlarını, itiraflarını eşitmədiniz bugün. O xanım bilir, onun anası, onun bütün 47 yaşında ölüb atası. Nə əziyyətlər çəkib, göz yaşları tökdü. Amma yenə qardaşımdır deyib, bugün çıxıb bura neçə ildən sonra, 90-cı ildən sonra, 25 ildən sonra çıxıbdır xanım. Yəni, deyirəm ki, biz bacılar, mən də daxil olmaqla. Neynəsə də qardaşlarımız bağışlayırıq. Qardaşımız istəyirik, hamımız da istəyirik. Niyə gedə bilmədi? Öldümədim yoldaşı, dializ xəstəsidir. Sizdən başqa, elə birdən eydi mi sizinki? O birisi, bacılardır. Bacılar, mən bir bacı üçün. Mən sizin qardaşınızın başına nələr gəldiyini deməyəcəm. İzləyək.
Mən Cəlalov Sabir Veysəloğlu 29 avqusta 1963-cü ildə anadan olmuşam. Şəki şəhərində fəhlə evində anadan olmuşam. Atam ömrü boyu işləyib boyaqçı. Şəki toxucu trikotaj fabrikasında boyaqçı işləyib. Fəhlə baba 7 uşağın atası. Mənim bir qardaşım var, 5 bacım. Mənlə 7 uşaq olmuşuq ailədə. 95-ci ilin noyabrın 25-dən mən Azərbaycandan çıxanam. O gündən bu günə kimi həyatımın hamısını pozardım. Hamısını pozardım. İnandırım. Yaxşımı da pozardım, pisimi də pozardım. Haşat birinci ildə. Gəldim Krasnoyarskaya. Oradan gəldim Ulyanovskaya. Orada bir qadından tanış oldum. Onun ailə qurdum. Birinci dəfə dolaşdım, dava üstündə ölümlə mənə verdilər 8 il usilini rejim. Mən 4 dəfə sorok oturmuşam. Allah heç kimə göstərməsə. Öz ağlımın dərdindən. Sizə deyim ki, həmişə belə yaşamamışam. Vaxt olub mənim qılıncımın dalı da qabağı da kəsib. Prosta sizdə mən bağışı, içki mənim evimi yoxdur. Mənim gözümün qabağında 5 yaşında oğlum boğuldu. Ondan sonra sport uzadı, hamısını attım, keçdim içkiyə. Mən elə bildim ki, içkidə təsəlli taparam, tapamadım. Mən bora hər gün o içki görürdüm ki, məni arxaya basır, arxaya, arxaya, arxaya. Axırım gəldi, çıxdı bura. Ölmək istəmirəm, burada ölmək istəmirəm. İki gündür durub uşaqlara da deyirəm ki, qəbirstanla xuma çıxdı. Əgər Allah qismətləsə şəkil gəlsəm, mən evə getməyəcəm. Mən bilmirəm orada mənə nə gözləyir. Ata evində kim yaşayır? Atanın vəsiyyətnaməsini bilmirəm nədir, nədir. Bu 24 il ərzində onlara məndən ziyanlıq da dəymir. Xeyrim də dəymir. Mən onlara nə deyə bilərəm? Bir dənə deyə bilərəm, bağışlayın. Qardaşın. Bilirsinizmi, qardaşınız niyə Azərbaycandan didərgin düşüb? Mir Cəlala görə. Axırıncı dəfə Mir Cəlalın evinə gedib, eləmi? Orada böyük bir dava düşüb. Nə üstündə demirəm. O davadan da sonra o özünə söz verib bir dəfə gəlməyib. 55 illik ömrün 26 ilini həbsxanada keçirib qardaşınız. 55 illik ömrün 26 ilini həbsxanada keçirib, Xuraman xanım. Birinci dəfə mən belə bacı görəm, bacılar burada sərlənir, nə bilim, nə olur. 4 dəfə həbs həyatı yaşayır, bir deyir. Siz nə bilirsiniz, heç nə bilmirsiniz, elə səhbət eləməyin. Niyə bilmirəm, eləməyin, dünən də deyirsiniz. Sakit, bir dəqiq. Dünən də deyirsiniz, siz nə marağım var. Bir saniyə, sakitləşin. Yaxşı ki, ağladım mənim sözüm. 4 dəfə həbs həyatı yaşayır. Bir dəfə, bir saniyə xanım, bir saniyə, Şahin. Şahin. Oturun, oturun, xahiş edirəm. Bir saniyə, Şəfqə xanım, icazənizlə mən xəbəri verim icazənizlə. Sabir 4 dəfə həbs həyatı yaşayıb, bir dəfə özür istəyirəm. Xanımın səsini alın, xahiş edirəm, bizim səs rejissorumuz. Aha, Sabir 4 dəfə həbs həyatı yaşayıb, bir dəfə adam öldürüb, ikinci dəfə qatardan adam atıb, üçüncü dəfə silah üstündə tapılıb, dördüncü dəfə bir polisi öldürüb, iki dəfə ailəli olub, üç uşağı var. Birinci həyat yoldaşı ölüb, uşaqları sahib çıxmayıb. Hal-hazırda qardaşınız bloklarda, küçələrdə yatır. Sahib çıxırsınızmı ona? Çıxıram, çıxmışam deyə gəlmişəm. Çıxmısan, gəlmişsən. İndi qardaşının kömək edəcəyik.
Sən nə bilirsən? Gedin qardaşım, üzr istəyirəm, icazə verirsiniz. İcazə verirsiniz. Bir saniyə, bağlıdır mı? Gəlin bura xanım, gəlin bura. Gəlin əl mikrofonu ilə artıq başqa. Buyurun. Əlaqə nömrələrini verəcəyik. Qardaşınız, bax, Üzeyir kimi gecikəcəksiniz. Çünki qardaşınız, mən istəmirəm ki, sonra gəlib bura mənə deyəsiniz ki, xoş gedəm, yardım et bala, bacım, yardım et qardaşımın cənazəsini gətirib. Onu istəmirəm mən. Ona görə də burdan çıx, dərhal qardaşın əlaqə yaradın, kömək eləyin, sahib çıxın. Çünki Azərbaycana gəlmək istəmir. Deyir ki, mən getsəm də o ailənin, o bacıların, o qardaşının yanına getmək istəmirəm. Görə dostu niyə sahib çıxın itlər? O kim, nə vaxt çıxın? Yox, bir dəqiqədə, yəni mən bilmirəm də, deyirəm ki, qoymayaq ki, o deyir, gələcəm, gəlmək istəyirəm vətənimə, ölmək istəyirəm orada. Amma o bacı o qardaşın yanında yox. Mən də deyirəm, siz bacısız, danışın qardaşınızla. O mən bari qoyur... beş vaxt deyə bilməz. Hə, danışın, qoyun onun da Üzeyir kimi cənazəsini gətirməyək. Buyurun. Buyurun. Sağ olun. Oradan çıxacaqsınız. Bilirsiniz, hər zaman deyirəm, yenə də deyirəm, sevdiklərinizin zamanında dəyər verin. İtirməyin, itirməyin ki, axtarmayasınız, incitməyin ki, peşmançılıq hissi ilə gəlib gözyaşları tökməyəsiniz. Mən demirəm, bəlkə o qadının yerinə mən də olsam bugün belə olardım. İnsanı yandıranda yanır da, qardaşsan, sən bu qədər 5 bacını qoymusan burada. Gedib bir insan da 55 il, 20, yaxşı bir dəfə səhv elədin, 2 dəfə, 3 dəfə, 4 dəfə. Bu ailəyə nə qədər zülümlər yaşatdın, ay qardaş. Qardaşınla küsmüsən, qardaşınla dava etmisən, bir ailəyə bu qədər acını yaşatmağa dəyərmi? Amma yenə də sağ olsun o bacılar, sahib çıxır. Yenə də Allah o bacılara can sağlığı versin, sahib çıxır. Nə deyək? Nə deyim Samirə xanım? Nə deyim ay Arzu xanım? Nə deyim? Deyim ki, sənin Çinarənlə bağlı hər gün mənə bir dənə zəng elətdirirlər ki, xoş qədəm xanım, Çinarə filan evdə bir nəfər kişi iləndir. Bugün, dünən gecə saat 2-də də yazdılar. Səhər saat 6-da bizim əməkdaşlarımız həmən yerə gedir. Çinarə yox idi. Etmir. Bayram günündə də qızınla keçirtmədin, Arzu xanım. Bu bayramı çinarəsiz, keçən il bu vaxtlar çinarə ilə bayramlaşdın, deyilmi? Amma bu il o sənə qismət olmayacaqdır.